Siyavuş Novruzov. Baxın kim deyirlər, yəqin xəstəlik tapıb. Mən deyim ki, Siyavuş müəllimə baxanda deyirəm, bir topuş. Belə də, belə bir canlı bir insan idi, kişi idi də, belə deyək də, deputat idi. Birdən-birə belə arıqlamağı, çəkisini atması, hamında sual yaratdı da ki, bu deputata nə oldu birdən-birə? Bəlkə iştahası yoxdur, nəyin fikrin çəkir? Məsələn, sual yaranır da, məsələn, Siyavuş müəllim nəyin fikrin çəkir? Maşallah, yeməyə, çörəyə, geyinməyə, paltarı, nə bilim, gəzməyə, getməyə, maşallah, parası, hər şey yaxşıdır da. Bizi kimi oturub gözləmir ki, nə vaxtsa, nəsə olacaq. Məsəl üçün, nə məsəl üçün, baxan kimi deyirlər ki, yəqin xəstəlik tapıb, özü deyir. Bəli, bəli. O aparıcının qonaq olub, bir verilişdə qonaq olub və aparıcı da ona bu sualı verib ki, niyə görə belə arıqlamışsınız da? O aparıcını xeyli çək atdınız. Bu da təbii ki, sosial şəbəkələrdə müzakirə olundu. Yeri gəlmişkən bilirəm ki, bu gülməli məsələdir. Hə, yeri gəlmişkən bilmirəm, bu gülməli məsələdir, yoxsa məyus olmalı. Bizdə boşluğu doldurmaq üçün sözlər var. Kimisə görən kimi, yaman külü almışsan, yaman zəifləmişsən deyirlər. Siyavuş müəllim deyirlər. Düşünürəm ki, bu suallardan ən çox siz bizmisiniz sözlərinə belə cavab verib. İstənilən adam soruşanda deyir, səhətiniz necədir? Siyavuş müəllim, biz siz necədir? Daimə bir adamı biz, məsəl üçün, yanaqları qırmızı, dolu falan görəndə görmüşük də alışıb gözümüz. Həqiqətən də onun çəkisini atdığını görəndə, azaldığını görəndə hamımızda bir şübhə yaranır, hamımızda bir sual yaranır ki, görək bu adama nə oldu birdən-birə? Yəni, daima arıqlama xəst. Bir var, özünüz bilə-bilə, məsəl üçün, pəhri saxlaya-saxlaya arıqlırsa, bu başqa bir məsələ. Bir də var ki, adamlar tanıyırıq ki, məsəl üçün, o istəməyə-istəməyə arıqlamağa gedir də, çəksini atır və məlum olur ki, bu hansısa xəstəliyin daşıyıcısıdır. Ona görə bizim hər birimizdə bir sual yaranır da, belə adamları görəndə ki, sən niyə arıqlamsan? Bu sual mütləq verilməlidir, mütləq. Ona görə də həmişə bu suala özünüzə hazır görün, Siyavuş Novruzov. Sizi biz həmişə belə görmüşdük, birdən-birə gəldik, sizi çəkinizi az görəndən sonra təbii ki, bizdə hər birimizdə sual yarandı. Allah sizə can sağlığı versin, biz nə deyə bilərik? Məndən bu qədər. Sarı Səfra Bahadırdan.